On sale. Satılan, indirimde olan, satışta olan. The new model is not on sale in the shops. Yeni model mağazalarda indirimde değil. I got this hat on sale. It was very cheap. Mən bu papağı indirimlə aldım. O çox ucuz idi. On edge. Səbirsiz, gərgin, əsəbi, çox həssas və ya uçurumun kənarında olmaq mənalarını daşıyır. Sorry for shouting. I'm a bit on edge today. Qışqırdığıma görə üzr istəyirəm. Mən bugün biraz əsəbiyəm. On foot. Piyada, yeriyərək, ayaqla. Well, I'm not going home on foot, at any rate. Mən heç bir halda evə piyada getməyəcəyəm. Nowadays, people like traveling on foot. Bugünlərdə insanlar piyada səyahət etməyi xoşlayırlar. On purpose. Qəsdən, bilərəkdən. I came here on purpose to see you. Mən buraya səni görmək məqsədi ilə gəldim. I didn't do it on purpose. It was an accident. Mən bunu qəsdən etmədim. Bu bir qəza idi.